Səhiyyə İdarəsində rüşvət yığırlar. Əgər Respublikada məcburi tibbi sığorta varsa... Kanalımıza müraciət edən Goranboy rayon sakini Vüsal Əskərov bildirir ki, o dəfələrlə məşğulluq mərkəzinə işlə təmin edilməsi barədə müraciət etsə də nəticəsiz qalıb və özü iş axtarıb tapıb. Şikayətçi deyir ki, sağlamlıq arayışı almaq üçün Goranboy rayon mərkəzi xəstəxanasına müraciət etdikdə isə ondan arayış üçün 15 manat pul istənildiyini bildirir. Şikayətçi kanalımız vasitəsilə ölkə rəhbərliyinə və aidiyyatı qurumlara müraciət edərək məsələ ilə bağlı tədbir görülməsini xahiş edir. Kanal 13 olarak karşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar, video reportajlar. Dəfələrlə buradan Respublika Prezidentinə müraciət edərək işlə bağlı müraciət etdim və işimə baxmadım. Bu barədə mənim deməkdə məqsədim budur ki, artıq özüm araşdırıb Xanlar şəhərində yol istismar idarəsində bir dənə fəhlə qulluqçu işi tapdım. Və bununla da bağlı gəldim Goranboy rayon xəstəxanasına. Və xəstəxanasında Rauf Yahyayevə müraciət elədim və Rauf Yahyayev məndən 15 manat dövlət rüsumu istədi. Mən buradan Respublikanın prezidenti Ali Başkomandan İlham Əliyev cənablarına müraciət edirəm və birinci xanım Mehribar Əliyev və Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyev Nağıoğluna müraciət edirəm. Gördüyünüz bu Goranboy rayonunun, Səhiyyə idarəsində rüşvət yığırlar. Əgər Respublikada məcburi tibbi sığorta varsa, əgər Azərbaycan Respublikasında hər bir vətəndaş tibbi sığortalanıbsa, ona işə girmək üçün sağlamlıq kağızını rüşvətlə mi, 15 manat rüsum deyirlər, onu verməklə mi nəticələnir? Xahiş edirəm buradan Respublikanın prezidentindən, Mehriban xanımdan və Əli Nağıyevdən araşdırma aparılsın. İminli də bu gördüyünüz Goranboy rayon mərkəzi xəstəxananın baş həkimi Rauf Yahyayev burada quldurluqla məşğuldur, burada rüşvətlə məşğuldur, bir vətəndaşı işsiz qoyaraq və ona arayış verməyərək və ona deyir, get kimə deyirsən, denən. Mən dedim ki, Goranboy rayon Dövlət Təhlükəsizlik Xidmətinə müraciət edəcəm və mənə dedi ki, iclas zalına girmişdim və mənə də rədd ol, get kimə deyirsən, denən. Get öz bildiyini elə. Xahiş edirəm, Respublikanın prezidenti, Ali Başkomandan İlham Əliyev cənabları və Mehriban xanım Rauf Yahyayevə tədbir görür. Və buradan da Avropa Şurasının ambusmanına da müraciət edirəm. Xahiş edirəm, bu haqda tədbirlər görürsün.